Səlimə bu Qaraxanla Həsəni birləşib gömrükdən qaçaqmalçılıqla keçirilmiş hansısa aparatlar klinika daxilində mənə satıldı. Salamova Gülarə Oktay qızı. O, Azərbaycanda ən çox hüquq pozuntuları ilə üzləşən vətəndaşlardan biridir, desək, yanılmarıq. Kanal 13-ə möhürləri ilə təqdim etdiyi sənədlərdən bəlli olur ki, vətəndaş illər öncə ümumilikdə 178 min manat nağd pul ödəyərək estetik kosmetoloji aparatları alıb. İxtisasca həkim olan Gülarə bildirir ki, cihazları hissə isə 2016-cı ildə alqı-satqı müqaviləsi əsasında alıb. Sonradan məlum olub ki, ona satılan bahalı cihaz gömrükdən ölkəyə qaçaqmalçılıq yolu ilə keçirilib. Elə o vaxtdan bugünə qədər başına gətirilməyən olay, problem, süründürməçilik qalmayıb. Mən Azərbaycanda ailə qurub İrana getmişəm, Cənub Azərbaycan, yəni İran yox, Cənub Azərbaycan Təbriz şəhərinə getmişəm və Azərbaycana qayıdandan sonra mən başıma elə bir hadisələr gəlib ki, yəni həqiqətən mən indi danırsam, çoxuna bəlkə də inandırıcı gəlməz, amma mən fakt sübutlarının, sənədlərinin hər bir şeyi olan kimi danışacağım. Demə, mən 2016-cı ildə, 2017-ci Azərbaycana döndü və 2017-ci ildə məni Medeira qospitalına, Əcəm Naxçıvani 53-də yerləşən Medeira qospitalına həkim kimi dəvət elədilər işləməyə. Sən demə, bu özəl xəstəxanalar, mən indi qədər özəl xəstəxanada işləməmişəm, adətən yəni interna vaxtı, tibbi instruktordan sonra interna dövlət banisalarında, dövlət xəstəxanaları müəssisələrində olurduq və sonra da təyinat azad şəkildə verilirdi. Mən indi bu özəl klinikaya müraciət eləyəndə, daha doğrusu mən müraciət yox, daha doğrusu yoldaşım Cənub Azərbaycan vətəndaşı oldu, onun da dostu vasitəsilə, tanışı vasitəsilə aparılıb ora çıxardılmışdım. Ki, yəni, həmən bu İran vətəndaşı Həsəni, Məhəmməd Həsəni adında bir şəxs orada Medeira Hospitalda Qaraxan Əliyev adında oranın məhsul, müasir məhsuldar cəmiyyətin səlahiyyətli işçisi, qurucusu Qaraxan Əliyev tərəfindən orada onun hansı bir vəzifəsi var idi. Və bu Qaraxanla, sən demə, qabaqçadan əlbir olublar bunlar, sən demə, bu Qaraxanla Həsəni birləşib gömrükdən, hansısa qaçaqmalçılıqla, yəni gömrükdən, mən bunu doğrudan Azərbaycana heç vaxtı düşünə bilməzdim, ağlıma gəlməzdi ki, hansısa gömrükdən, məsələn, indi adicə bilən spirti gömrükdən keçirtmək olmur, çünki ona nə qədər rüsum tutulur, nə qədər yoxlanır, laboratoriya filan, amma gömrükdən qaçaqmalçılıqla keçirilmiş hansısa aparatlar klinik daxilində, yəni klinika daxilində mənə satıldı. Gülarə deyir ki, üzləşdiyi qanunsuzluqla bağlı dövlət başçısına, vitse-prezidentə, Ədliyyə Nazirliyinə, məhkəmələrə, gömrük komitəsinə, polisə və digər dövlət qurumlarına müraciət etsə də, dərdinə əlac edən çarə olan olmayıb. Xanım vətəndaş bizə açıqlamasında bildirir ki, bir çox orqanlara çoxsaylı məktublar ünvanlayıb. Ancaq bugünə qədər yazılan məktublara məsuliyyətsizcə cavabların ya yazılmaması, ya da gec və ya araşdırılmadan yazılmasından sonra vətəndaş mənəvi, psixoloji, həmçinin sağlamlıq problemləri yaşadığını bildirərək xərçəng xəstəliyinə tutulduğunu söylüyür. Şəxsən müraciət elədim prezidentimizə, hörmətli prezidentimizə, hörmətli birinci vitse prezidentimizə, hörmətli məsələn sosial və ailə və qadın problemləri üzrə yaradıcısı, məsələn Leyla xanıma problemləri üzrə yaradıcısı idarə Leyla xanıma. Amma heç birindən cavab almadım. Hansı yolla olur olsun bir ölkəyə bu mal qaçaq keçirilib. Və bundan da dövlət qurumlarının da xəbəri var və bundan da gömrüyün də xəbəri var, məhkəmənin də xəbəri var, hamısının xəbəri var. Yəni 178 min mənə maddədən əlavə mən xərçəng xəstəliyi, mənim təzdən xərçəng xəstəliyinin ikincili iki dəfə təzdən mənim metastaz verməyimə səbəb oldunuz. Bu bəs mənim mənəviyyat xəstəliyimi, mənəviyyatla dəyən ziyanımı nə ilə ödəyəcəksiniz? Gülarə qeyd edir ki, 2017-ci ildə Medeira xəstəxanasına aldığı aparatlarla birlikdə işə dəvət edildikdən sonra burada da onun üzü gülmür. Həmin xəstəxanaya çalışmaq üçün ruhlandırılaraq təşviq edildiyini bildirən vətəndaş öz etirazını dilə gətirir. Mən bu aparatları alanda da mən çox belə deyək, təşviq olundum, çox belə məsələn ruhlandırıldım. Siz doktor bu aparatları alın, külli miqdərdə qazanc gətirəcək. Bu aparatlar xaricdə bu qiymətədir. Məsələn 67 min dollara bir aparatın qiymətidir. Biz onu burada sizə məsələn 37 min manata veririk, filan eləyirik, nə. Mən sözün açığı başa düşdüm. Çünki mən ali təhsilli həkiməm, başa düşdüm nəyə görə bu qiymətə satılır və sənədlərini tələb elədim. Bunlar qısa konkret
valid, bunlar sözü bu oldu ki, sənədlər, gömrükdən keçirmə sənədləri, bütün sənədlər hamısı klinikanın, həm klinikanın özünün, yəni şəxsi sahibinin adınadır. Almanya'da, İtalya'da, İspanya'da, Fransa'da istehsal olmuş estetik aparatlar idi. Qaraxan Əliyev, sonradan bildim ki, bu Qaraxan Əliyev də Arif Babayev adlı bizim görkəmli sənətkarımız, yəni xalq artistimiz. Prezident ona xalq artisti de, yani adı verib. Yani onun qudasıdır, qohumudur bu Qaraxan Əliyev. Bu Qaraxan Əliyev bu Əlbir olub bu Həsəni, Məhəmməd Həsəni ilə bərabər. Bu estetik aparatları da mənə aldıranda, yəni məni bu təşviqlə ruhlandırma oydu ki, mən məsələn xaricdə də kurslar keçmişdim, kosmetoloji, məsələn belə deyək, estetik kurslar keçmişdim və ona görə bu aparatları mən işlətmək, yəni qabiliyyətim var idi. Və mən bunlara nəqd ödənişdə də mən bu Qaraxan belə deyək də kölgə kimi daldı, arxada durdu və Həsəni ilə Məhəmməd Həsəni, bu İran vətəndaşı Məhəmməd Həsəni ilə Lalə Babayeva orada məsələn onun belə deyək əl altıları deyimmi, işinin aparıcıları deyimmi, hər kimsə bunlar qabağa düşdülər, bu aparatı mənə satdılar. Yəni yoldaşımla bərabər. Yəni yoldaşım da bu alqı satqıda iştirak eləyib. Və ondan sonra bu aparatları satandan sonra mən bunlardan elə satan günə mən bunlardan sənəd tələb elədim. Çünki bunlar özləri öz ağızları ilə siz də mənim başdındır yalançını özü öz şahidi ələ verər. Yəni bu 67 min dollar deyirsə bu aparatı xaricdə. Mən də buna dedik 37 min manata bu aparatın qiymətini saldılar. Yəni belə deyək də alqı satqı belə deyək ticarət bazarında. Mən də bunlardan sənəd tələb elədim. Ki yaxşı 37 min manatdırsa bunun sənədləri də olmalıdı. Gömrükdən keçən aparatdırsa bunu orada gömrükdə istehsal hansı ölkədən istehsal çıxışı, ölkəyə girişi. Bunlar bunu belə fırlatdılar ki, yəni bu aparatların sənədləri, bütün sübutları hamısı klinikanın, yəni Qaraxan müəllimin öz adınadır. Bu siz kağız üzərində alqı satqı eləyin, sonra notarial qaydada əgər işləyin bir müddət işləyəndən sonra baxın, həqiqətən bu aparatlar doğrudan yaxşı gəlir verirsə, biz sizi belə reklam eləyəcəyik. Bundan sonra bizim davamız və belə deyək ki, mütəşəkkil şəkildə, bunlar mütəşəkkil və mən tək şəkildə. Yəni bunlar mütəşəkkil və mən tək şəkildə bizim davamız davam elədi. Da 2017-dən bu günə qədər. Hal-hazırda mən sizə müraciət eləmişəm. Bütün qurumlara, prezident administrasiyasına, gömrük idarəsinə. Baxın, mən vəkil də tutdum. Vəkil belə məni aldatdı. Vəkil 200 manat, yəni şey müqavilə imzaladıq. 2000 manat pul aldı. Mən ölkədə başa düşə bilmədim ki, vəkil niyə 2000? Və dedi ki, vəkil dedi ki, mən valla şəxsi vəkiləm, şəxsi kabinet açmışam. Ora 200 manat yazıram, amma dövlət məndən vergi alır. Mən ora 2000 manat yaza bilmərəm. Qanunu qorumalı olan vəkil belə 2000 manat aldı və o da getdi. Sonra indi qarşı tərəfdən bilmirəm, qorxuduldum, o bilmirəm nə oldusa, hətta orasını mən bilmirəm. Ondan sonra vəkil də çıxdı, pulum qaytarılsın. 178 min manat. Hətta 2000 də vəkil aldı idi və vəkilə də bunların göstərişi ilə mən bilirəm aldı idi. Özdə vəkil Hacıyev Sevil Balasultan qızı. Vəkil belə qadın olaraq, mən də halbuki qadımam. Vəkil belə qadın olaraq məni aldatdısa, görün bu ölkənin kişi məmurları nə vəziyyətdədir. Görün bu ölkənin kişi məmurları insanlara nə zülm eləyir. Səsləndirdiniz hər bir problemlə bağlı sübut edə biləcəyiniz sənədiniz var? Bəli, bəli, hamısı rəsmi şəkildə cavabla, rəsmi belə deyək də rəsmi biz nəyə deyirik? Rəsmi əllərində olan möhürlə təsdiq. Mən bütün onların hamısı mən qeyd eləmişdim bayaq da. Hamısı əlimdə sənəd sübutla danışıram. Saatlarını və aldığı bahalı tibbi aparatlarını sərf edən vətəndaş ona verilməli olan əmək haqqısının tam ödənilmədiyini söyləyir. Həm Azərbaycan, həm də İran vətəndaşlığı olan Gülarə bütün bunların fonunda həmin bu hadisədən sonra keçirdiyi xəstəliklərin sənədini göstərərək ona bu yaşadılanlarda əsas səbəbkar kimi Qaraxan Əliyevi ittiham edir. Səbəb kimi isə Qaraxan Əliyevin vəzifəli yaxınlarına güvənərək ona qeyri-qanuni olan qaçaqmalçılıq yolu ilə tibbi cihazları satmasını əsas gətirir. Aparat qanuni olmadığından evdə işlədə və arendiyada vermir özünün dediyinə görə. Gülarənin bildirdiyinə görə ən dəhşətlisi də odur ki, bəylər Eyyubovun bacı oğlu Robertə güvəndiyini bildirən Qaraxan Əliyev ona susmasını bildirib, əks halda onu öldürtdürəcəyini deyərək ağzından güllələnəcəyi ilə təhdid edib. Sustura bilmirlər. Məni başımdan götürüb Qaraxan Əliyev məni təhdid elədiyi kimi ki, bəylər Eyyubovun bilmirəm bacısı oğlu, qardaşı oğlu var bir dənə, Robert filan, o gələr ağzından atar. Mən aparat almışam Qaraxanla. Qaraxan Əliyevdən. Qaraxan Əliyev qudasıdır Arif Babayevin. Arif Babayevin arxası bağlıdır məsələn prezident administrasiyasına filana. Bəs burada mənim günahım nədir? Gömrükdən qaçaqmalçılıq keçirilir ölkəyə. Hansı ki bir də
dənə konfeti, bir dənə spirti, bir dənə adicə pambığı, mən ki tip sayəsindəyim, yoxlanırsız, sertifikat nömrəsi, holoqramsız keçirmək olmur. Bu boyda aparatdır bu. Bu boyda evin yarısı qədər böyük bir aparatdır. Bunu gömrükdən keçirilir və necə keçirilir? Yəni, qanunsuz, altdan cibə pul verməklə, altdan hörmət eləməklə kimlərəsə keçirilir və... Bəli, əziyyətin zülmündə mən çəkirəm. Mən alıram bunu. Yəni, mənim yoldaşım yazıq zülümlə, qazandığı pulla, oradan İran Milli Bankından, İran Bankından bütün sənədlərlə götürür, alır, gətirir, verir bunlara. Və sənəd üstündə də biz dava eləyəndə, biz mübahisə aparanda mənə deyirlər ki, get, səni filan kəs gələr öldürər. Səni filan qurumdan filan kəs gələr başından atar. Niyə? Mənim öz vaxtım gedib məhkəmələrə təzyiq necə olur, prokuror, nə qədər ayan prokuror. Bir dənə mənə bu, həqiqətən də mən bu dövlət, belə deyim, qanunverici və icra məhkəmə deyək də, bir dənə orada bir müstəntiq Atakişiyev məncə, Atakişiyev idi familiyası, belə Atakişiyev Nəriman müəllim var idi, yəni polis mayor idi, o da kiçik vəzifədə bir adam idi. Bir dənə mənə həqiqətən ürəkdən kömək etmək istəyəcək adamı mən onu gördüm. Necə deyim, Yasamal rayon prokurorluğu, Yasamal rayon məhkəməsi belə hamısı mənə qarşı durdular. Hamısı mənə qarşı, yəni qərarı verib, sənədləri də, yəni qərarı verib, mən hakim otağına girəndə hakim qapını daldan bağladı. Həkim Gülarənin dediyinə görə tibbi cihazlar üçün ödədiyi böyük pullar isə aldadılmışlığın qurbanı fonunda boşuna getmiş olur. Vətəndaş ona bu yaşadılanların fonunda şəxsinə dəyən maddi ziyanın geri ödənilməsini istəyir. Bilirsiniz, mən burada maddi itirdim. 148 min nağdı verdim və 30 mində bunlara işlədim. Yəni, bir qəpiksiz. Mən bunlara işlədim və bunlar məni soydular. Mən indi konkret bunlara deyirəm ki, bu ölkədə sən bu rəsmi distributor olmayaraq bu aparatı gətirmisən və bu ölkədə bu aparat işlədilə bilməz. Medeira klinikası, Medeira qospitalı. Yəni, konkret kvota qoyur ki, siz 2000 manat bu kassanı doldurmalısınız. Yəni, belə çıxıb ki, xəstə oldu, olmadı. Mən küçədən xəstə, bəlkə millətin əhalinin 70%-i sağlamdır. Kaş da sağlam olsun. Mən öz cibimdən qoymalıyam onu ora. Mən öz cibimdən çıxardım, o kassanı 2000 manat aylıq dövriyəni qoymalıyam ki, mənə bu söz deyilir ki, 2000 manat bu otağın aylıq gəliridir. Mən pulumu geri istəyirəm. Pulumu geri 178 min manat, bəli, mənə dəyən zəyəri. Hətta mən Avropa məhkəməsinə belə versəm, mənə dəyən mənəvi zəyər istəyəcəm.